Bir nəfər Sələbə, Sələbət ibn Hatəm adında İslam Peyğəmbərinin sahabələrindən idi. Biraz kasıb adam idi. Hələ gəlirdi Peyğəmbərin yanına, deyirdi, ya Rasulullah, mənə dua elə, mən varlanmaq istəyirəm. Bu məşhur bir hadisədir. İslam Peyğəmbəri dua eləmədi. Bir dəfə gəldi, iki dəfə gəldi, üç dəfə gəldi. Axırda gəldi, İslam Peyğəmbəri ona dua elədi. Və ona pul da verdi İslam Peyğəmbəri. Bu adam varrandı. Təsəvvür eləyin, bu adam varrandı, heyvandarlıqla məşğul idi. Axırda bu adam getdi səhrada özü üçün, bizim indiki dildə desək, heyvandarlıq üçün kümələr qurdurdu, fermalar açdı, çox varrandı. Və elə olmuşdu ki, da Peyğəmbərin namazına gəlmirdi. Rasulullahın arxasında gəlib durub namaz qılmağa özünü yetişdirmirdi. Həftədə bir dəfə cümələrdə gəlirdi. Belə olur axı insanlar. Günah eləyəndə deyir, gündə eləyirəm, namaz qılanda deyir, qılıram, cümədən cümüyə mən qılıram. Bəzi adamlar cümə əhlidirlər də. Bu, İslam məntiqinə uyğun deyil. Bu adam cümələrə gəldi, sonra yavaş-yavaş et cümələrə də gəlmədi. Cümələrə də gəlmədi, İslam Peyğəmbəri zəkat yığanlar gəldilər, bundan zəkat istədilər. Bu vaxtı gördü ki, mən burada səhrada nə qədər qoyunum var, nə qədər dəvəm var, mən bunlara zəkat verməliyəm, heyvanata filan. Bu, narahat oldu. Vermədi. Verməyəndən sonra maliyyatdan qaçmaq üçün, pul verməmək üçün yavaş-yavaş başladı Peyğəmbər əleyhinə çıxmağa. Sonra Peyğəmbərin Qiba məscidinin əksinə Zirar məscidi tikdirdi bu adam öz pulu ilə. O ki, Peyğəmbər dua eləmişdi, bu adam varlanmışdı, varlanmaq istəyirdi. Varlılığından istifadə elədi Peyğəmbərin əleyhinə, məscidinin əleyhinə, toplantılarının əleyhinə bir toplantı mərkəzi yaratdı, Zirar məscidi. Ki, Quran o Zirar məscidindən danışır, Peyğəmbər əmr elədi ki, məscidi sökün. O məscid Allah ibadət mərkəzi deyil, o fitnə fəsad mərkəzidir. Zirar məscididir ki, Peyğəmbərin əleyhinə. Yəni, bəzən insan hesab eləyir, mənim varlanmağım mənim xeyrimədir. Əslində, o xeyrinə deyil. Ona görə Allah bəzən rəva bilmir. O rəva bilməyən yerlərdə israr eləmək lazım deyil. Biz çalışmalıyıq. Yəni, baxın, bu sümürgəncilər var, məsələn, onlar ki, istəyirlər, dünyanın hegemonları istəyirlər, İslam, müsəlmanlar kasıb olsunlar, fəqir olsunlar, onlara deyirlər, kasıbçılıq yaxşıdır. Biz bunların əleyhinəyik. Biz insanlara demirik, siz, din insanlara demir, siz kasıb olmalısınız. Din deyirsən, çalış, zəngin ol. Amma birdən çalışdın, zəngin ola bilmədin. Kasıbçılığı dərd eləmə özübə. Kasıbçılıq dərd deyil. Tövsiyə olunmur kasıb olmaq. Amma birdən kasıb olsun, ona razı olmaq lazımdır. Kasıbçılıq özü böyük neymətdir. Əgər Allah tərəfindən doğru düzgünsən bunu qələmə verə bilsin. Əlbəttə, burada bu da var. Bəzi adam var, varlıdır. Amma var və dövlət onu üçün, sərvət onu üçün bütə çevrilməyib. O iki nəfər gəldilər, yəni bunlar hamısı anlayışlandır da, bir dərvişlə bir tacir gəldilər, bir yerdə gecələdilər. Dərvişin bir dənə xırqəsi var idi, əyninə qeydiyi yun xırqə, o qaldı çöldə. Tacirin də bir dəvə yükü varı dövləti var idi xurcununda, o da qaldı dəvənin üstündə çöldə. İkisi də girdilər, çadırın içində yatdılar. Səhər namaza qədər bu dərviş yata bilmədi. O üzə fırlandı, bu üzə fırlandı. Namaz vaxtı tacir soruşdu, sən niyə gecə yata bilmirdin? Dedi, hələ fikrim bu idi ki, birdən oğru gələr, mənim o xirqəmi oğurlayar. Bir dənə əbası qalmışdı, xirqəsi çöldə. Oğru gələr, oğurlayar. Tacir deyir ki, yox, amma mənim fikrim çöldə dördü, mən rahat yatdım. Hər nəyim var idi, orada qalmışdı. Onlar mənim idilər, mən onlarım deyildim. Çox böyük söz deyir, onlar mənim idi, mən onların qulu deyildim. Sən bir dənə xirqənin quluydun, ona görə yata bilmirdin. Bir dənə xirqiyə o qədər bağlanmışdın, ona qul olmuşdun, nökər olmuşdun, yata bilmirdin. Yəni, insanda çox olmaq, az olmaq məsələsi önəmli deyil. Sən nə qədər ona bağlısan, o önəmlidir. Qur'an-ı Kerim